Yüngül çəkidə sabiq UFC çempionu Həbib Nurməhəmmədovun adı sözü gedən qurumun şöhrət zalına daxil edilib. Bununla əlaqədar Las Vegas şəhərində baş tutan tədbirdə 33 yaşlı qarışıq döyüş ustasına xatirə hədiyyəsi təqdim olunub. Qeyd edək ki, Həbib Nurməhəmmədovun UFC-nin şöhrət zalına daxil edilməsi ilə bağlı qərar cari ilin martında UFC 272 turniri zamanı elan edilib. Xatırladaq ki, Rusiyalı döyüşçü ümumən karyerası ərzində keçirdiyi 29 görüşün heç birində məğlub olmayıb. Nurməhəmmədov qalibiyyətlərindən 8-ini nokautla qazanıb. O son döyüşünü 2020-ci ilin oktyabrında Amerikalı Justin Gaethje-yə qarşı keçirib. Əbu Dabidə təşkil edilən qarşılaşmada boğucu fəndlə Justindən güclü olan Həbib karyerasına nöqtə qoyub. Əlavə edək ki, UFC-nin şöhrət zalında Ronda Rousey, Forrest Griffin, BJ Penn, Uriah Faber, Michael Bisping, Rashad Evans, George St. Pierre kimi şəxslərin adları var.